Hər vaxtınız xeyirli olsun. Masazır qəsəbəsi mərkəzdə Böyük Araz Marketin, 2-ci Araz Marketin arxa hissəsində asfalt yolunun üzərində yerləşən belə bir 4 otaqlı əla bir həyət evi çəkib təqdim eləyirəm. Həyətyanı sahə təkcə bu gördüyünüz deyil, evin sol tərəfində də böyük bir həyətyanı sahə var. Baxın, burada da belə bir həyətyanı sahə var. Kombo aparatı orada quraşdırılacaq. Evin tikintisi barədə məlumat verim. Birinci və ikinci mərtəbə monolit beton, ikinci mərtəbənin yekununda beton kəmər atılıb, birinci mərtəbə bütünlüklə istipoldur. Giriş qapısı buradan da görürsünüz, uzaqdan idarə olunan sistemlə təchiz olunub, geniş bir məhəllənin kənarında yerləşir zirzəmiyə keçid buradan qoyulub. Paket kupçalı evdir. Cəmi 135 min manatdan təklif olunur. 135 min manat ən ucqar ərazilərdə təklif olunan evlərlə demək olar ki, eyni qiymətdə təklif olunur və bazar dəyərindən deyərdim aşağı qiymətdə təklif olunur. Girişdə solda yerləşir evin qonaq otağı, hörmətli izləyicilər. Birinci mərtəbədə radiatordan istifadə olmayacaq. Baxın, bura evin zal hissəsi. Geniş pəncərələrdən istifadə olunub, kondisioner xətti, televiziya xətti hər biri çəkilib. Açıq rənglərdən istifadə olunub. Evin ilkin qiyməti 135 min manatdır. Alıcılara endirim olunacaq. Evin və torpağın kupçası var. Bura evin mətbəx sahəsidir. Görün necə gözəl evdir həqiqətən də. Masazır mərkəzi olun. Araz Marketin arxa hissəsinə düşür. Təxminən bir 300-400 metrlik məsafədə asfalt yolun üzərində yerləşir. Bu ilk mərtəbənin sanuzelli, hörmətli izləyicilər. Belə bir sanuzel. İstipolun xətləri burada yığılıb, pilləkən də betonla yığılıb, üzəri mərmər daşları işlənib. Görürsünüz, məhəccərləri də qoyulub, yığılıb, hazır vəziyyətdədir. İki balkonlu evdir. Evin ön hissəsində təqdimatda gördünüz hər halda. Bir daha qeyd edirəm. Baxın, burada monolit betondur, orada monolit betondur və üst hissədən də beton kəmər atılıb. İkinci mərtəbədə artıq isti edilmə radiator vasitəsilə təchiz olunacaq. Çox əla proyektlə inşa olunmuş bir evdir həqiqətən də. Qalxır o ikinci mərtəbəyə, solda yerləşir. İkinci mərtəbənin sanuzeli, hörmətli izləyicilər. Əvvəldən axıracan cüt kubiklə inşa olunub, 60-ın 60-a karkaz beton fundament, 1 və 2 monolit beton. İkinci mərtəbənin yekununda beton kəmər atılıb. Və birinci mərtəbə bütünlüklə istipoldur. Burada belə bir yataq otağı, buranın özünə məxsus eyvan sahəsi var. Tam yaşayışlı ərazidir, hörmətli izləyicilər. Çox perspektivli ərazidir. Məktəbi, bağçası hər biri qısa ayaq məsafəsində yerləşir. Burada növbəti belə bir otaq, buranın da özünə məxsus eyvan sahəsi var. Evin və torpağın kupçası var, hörmətli izləyicilər. Hər otağa da kondisionerin və televiziyon xətti çəkilib, hazır vəziyyətdədir. Son olaraq da dördüncü otağı göstərim. Burada evin dördüncü otağı. Baxın, hörmətli izləyicilər, bu uşaq yataq otağı. Evin ümumi qiyməti 135 min manatdır. Evin və torpağın kupçası var. İstənilən alıcı ustası mühəndisin gətirib yerindəcə bütün keyfiyyətlərlə tanış ola bilər. Əlaqə saxlamağı unutmayın. Nömrəm 077 744 36 33. Sağ olun hələlik.